Lavrov layihəsi adı altında bilirsiniz ki təqdim olunan layihələr var idi ki, burada da Qarabağın 5 rayonunun geri qaytarılması, digər 2 rayonunun sonraya saxlanılması və bu kontekstdə statusun 10 illərlə müzakirə olunmasına yol açmaq istəyirdilər. Bu da ondan ibarət idi ki, burada əsas məqsəd hər iki tərəfə təsir imkanlarını Rusiyanın saxlamasına xidmət edir. İndiki vəziyyətdə də Ukraynada işğal olunmuş ərazilərin legitimləşdirilməsi üçün bir neçə ölkənin bu əraziləri Rusiyanın tərkib hissəsi kimi tanımasına ehtiyac var. Çünki Amerika Birləşmiş Ştatları ilə Rusiyanın danışıqlarında ABŞ dolayısıyla de facto bu ərazilərin Rusiyanın əlində cəmləşdiyinə razı olmağa bir növ razılıq verir. Bunu daha da möhkəmləndirmək üçün Rusiyanın digər ölkələrə ehtiyacı var ki, bu kontekstdə Rusiya özünün hələ də əhatə dairəsi saydığı ölkələrdən bunu tələb etməyə başlayır. Ona görə də bu cür NATO kimi bəhanələr ortalığa çıxıb və yaxud da ki, Azərbaycanın ərazi bütövlüyü kimi müqəddəs məsələləri yenidən gündəmə gətirməklə güya Rusiya zamanında Azərbaycanın ərazi bütövlüyünü və Qarabağın Azərbaycanın tərkib hissəsi olduğunu tanımaqla Azərbaycana qarşı çox böyük jest edib, yaxşılıq edib. Bu Azərbaycan dövlətinin beynəlxalq hüquqdan gələn haqlarıdır. Və bu baxımdan düşünürəm ki, Rusiyanın Azərbaycana etdiyi hər hansı bir yaxşılıqdan söhbət gedə bilməz. Ayrıca bir də NATO məsələsində Rusiyanın bu cür davranışı və bu cür cümlələr, ifadələr işlətməsi bir müstəqil dövlətin, müstəqil siyasi iradəsinə həqarətdir. Baxın Zaxarova nə deyir? Zaxarova deyir ki, burada çox ciddi risk amilləri var. Yəni NATO'nun Cənubi Qafqazda yerləşməsi ilə bağlı. Biz ümid edirik ki, həm Azərbaycan, həm də Ermənistan bu risk amillərini ciddi şəkildə qiymətləndirəcək. Bu nə deməkdir? Bu deməkdir ki, Azərbaycan və Ermənistan Rusiyanın düşündüyü kimi düşünməli və bu məsələni risk amili kimi qiymətləndirilməlidir. Bugün Rusiya üçün risk amili Azərbaycan üçün hər hansı bir risk daşımaya bilər. Bu konkret geosiyasi maraqlar və təhlükəsizlik kontekstində dəyərləndirilən bir məsələdir. Ona görə də Rusiya niyə özünün geosiyasi maraq və təhlükəsizlik məsələlərini digər ölkələrə sırmağa çalışır? Ona görə açıq şəkildə bu bəyanatda təzyiq elementləri var ki, düşünürəm ki, Azərbaycan da bunu heç bir vəclə qəbul etməyəcək. Ayrıca Cənubi Qafqaz deyəndə Rusiyanın atasının bağçası deyil. Cənubi Qafqaz artıq Rusiyanın əhatə dairəsindən çıxdığı zaman çoxdan keçib. Bilirsiniz ki, bölgədə çox ciddi şəkildə qardaş Türkiyə mövcuddur. Bundan başqa bugün Cənubi Qafqazın ən strateji, xüsusilə də təhlükəsizlik məsələlərini həll edən əsas həll edici səs Azərbaycan dövlətidir. Ona görə Azərbaycanla bu cür tonda danışmaq bu Rusiya dövlətinin özünün geosiyasi maraqlarına ziddiyyət təşkil edir. Çünki əks təqdirdə itirən tərəf Rusiya olacaq. Ona görə mən tövsiyə edərdim ki, Azərbaycanla bütövlükdə Cənubi Qafqaz dövlətləri ilə təzyiq dili ilə deyil, normal dialoq yolu ilə masaya oturmalı, Azərbaycan və digər Cənubi Qafqaz ölkələrinin bütün geosiyasi maraqları və təhlükəsizliyi nəzərə alınmalı və qarşılıqlı hörmət çərçivəsində bütün məsələlər həll olunmalıdır. Hələ də Rusiya anlamır ki, özünün arxa bağçası saydığı ölkələrlə bərabər hüquqlu, normal münasibətlər sistemi qurmağa ehtiyac var. Bunun əksi düşünürəm ki, Rusiyanın tamamilə Cənubi Qafqazı itirməsinə gətirib çıxarda bilər ki, artıq Ermənistanda da tədricən buna
revaç verilib. NATO'nun yerleşmesi, Avrupa Birliği'nin müşahede misyası, aynı zamanda diğer Qərb dünyası ölkələrinin tədricən Ermənistanda yerleşmesi, faaliyet genişliği bunun açık bariz nümunəsidir.